Tarixdə elə cinayətkarlar var ki, onlar tutulub layiq olduğu cəzanı çəkirlər. Elələr də var ki, sadəcə yoxa çıxır və arxalarında cavabsız suallar buraxırlar. Lakin bu gün haqqında danışacağımız şəxs tamamilə fərqlidir. O, dünyanın ən məşhur seri qatillərindən biri olsa da, onu tarixə yazdıran tək səbəb törətdiyi vəhşiliklər deyildi. O, polisə kömək etməyi təklif edən, qəzetlərə özünün yaratdığı simvollarla dolu məktublar göndərən və polislərlə açıq-aşkar oyun oynayan bir kölgə idi. Özünü Zodiac adlandıran bu şəxs kriptoqrafların belə həll etməkdə çətinlik çəkdiyi şifrələri və törətdiyi cinayətləri ilə birlikdə ortadan yox olmağı bacardı. Bəs əslində o kim idi və niyə heç vaxt tutulmadı? Gəlin bu sirli dosyanı birlikdə araşdıraq. Cinayət Arxivi kanalına xoş gəlmisiniz. Əgər kriminal hadisələri sevirsinizsə, kanala abunə olmağı, videonu bəyənməyi və bildirimləri açmağı unutmayın. Dəyərli fikirlərinizi yorumlarda yaza bilərsiniz. Hadisələr 1968-ci ilin Milad bayramında başladı. San Fransiskoya yuxarıdan baxan Vallejo təpələrindəki Herman gölü yolu üzərində iki sevgili avtomobili park edib içində oturmuşdular. David Arthur Faraday və Betty Lou Jensen birlikdə məktəblərindəki Milad şənliyinə gedirdilər. Şənliyə getməzdən əvvəl cütlük avtomobili kimsəsiz bir yerdə saxlayıb vaxt keçirirdilər. Bir müddət sonra yanlarına bir avtomobil gəldi. Sevgili cütlük avtomobilə diqqət belə yetirmədi. Başlarına gələcək böyük təhlükədən xəbərsiz idilər. Yanlarında dayanan avtomobildən qaranlığın içindən bir adam çıxdı. Çıxardığı tapanca ilə gənclərə atəş açmağa başladı. Sevgililərin üzərinə yağış kimi güllə yağırdı. Betty Lou qorxu ilə qapını açıb özünü çölə ata bildi. Bunu görən David də eyni şeyi etməyə çalışdı. Amma qaranlığın içindən gələn fəlakət Davidin yanına yaxınlaşaraq pəncərədən açdığı atəşlə onu başından vurdu. Betty Lou isə bu sırada qaçmağa çalışırdı. İşini yarımçıq qoymayan qatil qaçan qızı görərək arxadan 5 dəfə atəş açdı və onu dayandırdı. Daha sonra avtomobilinə minərək hadisə yerindən uzaqlaşdı. Qısa bir müddət sonra oradan keçən yerli sakinlərdən Stella Borges yerdə bir qızın qanlar içində yatdığını gördü. Avtomobilini heç saxlamadan birbaşa qəsəbəyə sürdü. Yolda patrulluq edən polislərə vəziyyəti izah edib onları əraziyə gətirdi. Polislər gələndə 16 yaşındakı Betty Lou çoxdan ölmüşdü. David Faraday isə hələ yaşayırdı. Təcili şəkildə xəstəxanaya çatdırılmaq istəndi, amma o da yolda həyatını itirdi. Polislər geniş bir şəkildə cinayətin səbəblərini araşdırmağa başladılar. Cinsi bir təcavüz cinayəti deyildi. Polislər əvvəlcə oğurluq fərziyyəsi üzərində dayandılar. Lakin avtomobilin içinə və gənclərin pulqablarına toxunulmamışdı. İki gəncin dostları ilə aparılan sorğular nəticəsində onların heç bir düşmənləri olmadığı da üzə çıxdı. Polisin əlində niyə öldükləri bəlli olmayan iki qurban var idi. David Arthur Faraday və Betty Lou Jensen. Heç kim təxmin belə etmirdi ki, bunlar Kaliforniyada ard-arda baş verəcək və uzun illər həll edilməyəcək silsilə cinayətlərin ilk ikisidir. Hələlik bu hadisə sadəcə Lake Herman Road cinayəti kimi anılırdı. Tarixlər 4 iyul 1969-cu ili göstərirdi. Betty Lou və Davidin öldürüldüyü yerdən cəmi 3 kilometr uzaqlıqdakı Blue Rock parkında Mitchell Maguire və sevgilisi Darlene Ferrin bölgənin başqa bir romantik güşəsində maşınlarını saxlamışdılar. Gözəl yay gecəsinin dadını çıxarırdılar. Yenə əvvəlki cinayətdə olduğu kimi yanlarına bir maşın yanaşdı. Lakin bir müddət sonra həmin maşın oradan uzaqlaşdı. Qısa müddət sonra geri qayıdan maşın Mike və Darlene'in olduğu avtomobilin arxasında dayandı və uzaq vuran işıqlarını yandırdı. Güclü işıq selinə düşən cütlük yanlarına polisin gəldiyini düşündü. Arxadakı maşından bir adam əlində fənərlə onlara tərəf yaxınlaşırdı. Cütlüyün yanına çatan kimi bir kəlmə belə danışmadan hər ikisinə güllə yağdırdı. Maşınına doğru geri qayıdarkən Darlene'in səsini eşidib geri döndü və 4-5 dəfə daha atəş açdı. Bir neçə dəqiqə sonra Vallejo polis idarəsinə bir zəng gəldi.
Telefonun digər ucundakı adam Blue Rock parkında iki gənci 9 mm-lik Luger tapancası ilə vurduğunu xəbər verdi. Həmçinin 20 dekabr 1968-ci ildə Betty Lou və Davidi də məhz özünün öldürdüyünü etiraf etdi. Vallejo Police Department. I want to report a double murder. May I have your If you name go 1 and where mile you're calling? east on Columbus Parkway, public park, you'll find kids in a brown car. They were shot with a 9mm Luger. I also killed those kids last year. Goodbye. Ekipajlar hadisə yerinə çatanda Darlin Ferrin artıq ölmüşdü. Mike isə hələ yaşayırdı. O təcili şəkildə xəstəxanaya çatdırılaraq xilas edildi. Lakin güllə dilini zədələdiyi üçün danışa bilmirdi. Bir müddət sonra özünə gələndə qatilin xarici görünüşünü polisə təsvir edə bildi. Qəhvəyi saçlı və yumru üzlü bir adam idi. 1 avqust 1969-cu ildə 3 yerli qəzetə maraqlı bir məktub daxil oldu. Məktubun müəllifi ötən milad bayramında 2 gənci, 2 ay əvvəl isə bir qızı öldürdüyünü iddia edirdi. Məktub böyük hərflərlə və orfoqrafik səhvlərlə yazılmışdı. Həmçinin məktubun davamında şifrəli yazılar var idi. Qatil qəzetləri hədələyərək bildirmişdi ki, əgər bu məktubu dərc etməsələr, daha çox insanı öldürəcək. Məktubun ən sonunda isə ortasında xaç işarəsi olan dairəvi bir simvol var idi. Uzun sürən gərgin işdən sonra şifrə mütəxəssisləri mesajı oxumağı bacardılar. Qatil mesajda insanları öldürməyi sevdiyini yazırdı. O məlum cinayətlərdən başqa San Francisco körfəzi ətrafında daha 5 nəfəri çoxdan öldürdüyünü iddia edirdi. O inanırdı ki, öldürdüyü qurbanları cənnətdə ona qul olacaqlar. Qatilin şifrəli mesajları ictimaiyyətdə bomba effekti yaratdı. Hər yerdən polisə xəbərlər gəlirdi. Kənardan vəziyyəti izləyən qatil polisə kömək etmək üçün daha tez-tez məktublar göndərməyə başladı. Artıq məktublarında özünü Zodiac və ya Sam adlandırırdı. Yazdıqlarında son 3 cinayət ilə bağlı elə detallar verirdi ki, bunu sadəcə qatil bilə bilərdi. Qatil sanki polislərlə oynayır, onlara ipucu verir, amma heç vaxt ələ keçmirdi. 27 sentyabr 1969-cu ildə Napa vadisi polisinə bir zəng gəldi. Telefondakı şəxs Vallejo'dan az irəlidəki bir gölün kənarında 2 nəfəri öldürdüyünü söyləyirdi. Qurbanlar Brian Hartnell və Cecilia Shepard idi. 2 sevgili piknik edirdilər. Yanlarına qəhvəyi saçlı bir adam gəlib geri qayıtmışdı. Qısa müddət sonra isə həmin adam maskalı və silahlı şəkildə geri döndü. Maskasının üzərində dairə içərisində xaç simvolu var idi. Adam əvvəlcə oğru olduğunu dedi və cütlüyü bir-birinə bağlatdırdı. Daha sonra isə nəzakətlə onları bıçaqlamalı olduğunu söylədi. O əvvəlcə Brian'ı, sonra Cecilia'nı dəfələrlə bıçaqladı. İşini bitirdikdən sonra gənclərin avtomobilinə yaxınlaşaraq qapının üzərinə öz simvolunu çəkdi və uzaqlaşdı. Sevgililərin çığırtısını eşidən bir balıqçı dərhal hadisə yerinə gəldi və polisə xəbər verməyə getdi. Lakin qatil özü zəng edib çağırdığı üçün polis artıq yolda idi. Napa Police Department. I want to report a murder. No, a double murder. They are 2 miles north of parking headquarters. They were in a white Volkswagen Carmen Ghia. I'm the one that did it. Gənclər xəstəxanaya çatdırıldı. Təəssüf ki, Cecilia xilas ola bilmədi. Brian isə özünə gəldikdən sonra hər şeyi tək-tək polisə danışdı. Polis maşının üzərindəki simvolu görən kimi qatilin kim olduğunu anlamışdı. Onlar qatilin zəng etdiyi telefon budkasını müəyyən edə bildilər. Dəstəkdən çox dəqiq bir barmaq izi götürüldü. Amma bu iz əllərindəki heç bir şübhəlinin izi ilə uyğun gəlmirdi. Polisin əlində hələ də tutarlı bir sübut yox idi və cinayətlər davam edirdi. 11 oktyabr 1969-cu ildə Zodiac daha bir cinayət törədərək taksi sürücüsünü öldürdü. Ətrafdakı şahidlər qatilin qaradərili olduğunu deyirdilər. Lakin əvvəlki ifadələrə və dəlillərə görə qatil ağdərili olmalı idi. Polis hər yerdə qatili axtarırdı.
Amma əbəs yerə. Adam çox peşəkar idi. Arxasında heç bir iz buraxmamağı bacarırdı. Fiziki iz buraxmasa da qəzetlərə cinayətləri etiraf etdiyi məktublar göndərməyə davam edirdi. Taksi sürücüsü cinayətindən 3 gün sonra polislərin bütün şübhələrini yox edəcək bir məktubu San Francisco Chronicle qəzetinə göndərdi. Məktubda taksi sürücüsünün məhz özünün öldürdüyünü yazırdı. Bunu sübut etmək üçün isə zərfin içində taksi sürücüsünün qanlı köynəyindən bir parça da göndərmişdi. Məhkəmə tibbi ekspertizası bunun həqiqət olduğunu təsdiqlədi. Həmçinin sürücünün başından çıxarılan güllənin ballistik hesabatı gələndə 9 mm güllənin digər cinayətlərdə istifadə olunan silahla eyni olduğu müəyyənləşdi. Hücumlardan sağ qalanların ifadələrinə əsasən Zodiac qatilinin profili hazırlandı. Polis rəisi Thomasın hazırladığı profilə görə qatil 35-45 yaşlarında qəhvəyi saçlı, ağdərili, 1.73 boylarında, cüssəli və eynəkli bir adam idi. Hazırlanan robot portret dörd bir yana paylandı. Taksi sürücüsü Paul Stein cinayətindən 11 gün sonra qatil San Francisco körfəzinin qarşısında yerləşən Oakland polis departamentinə zəng etdi. O, Lee Bailey ilə Channel 7 telekanalında canlı yayımda telefon bağlantısı vasitəsilə danışmaq istədiyini dedi. Əgər Bailey alınmasa, yerinə məşhur vəkil Melvin Bellini tələb edirdi. Hər iki şəxs Amerikanın ən tanınmış cinayət vəkillərindən idi. Polis təklifi Melvin Belliyə çatdırdı və o dərhal qəbul etdi. Ertəsi gün aparıcı Jim Dunbar və qonağı Melvin Belli qatilin zəngini gözləyirdilər. Bütün körfəz bölgəsi əhalisi saatlarını qurub verilişin başlamasını həyəcanla izləyirdi. Veriliş başlayandan bir müddət sonra Zodiac qatili telefonla əlaqə saxladı. O özünə Sam deyilməsini istəyirdi. Talk to us. Just tell us what's going on inside you right now, Sam, please. I have headaches. Right. How long have you had those headaches, Sam? I mean, a long time? Since I killed a kid. Well, was it before December that you had the headaches? Yes. Were you in service that you might have had an injury in service? Did you ever fall out of a tree or downstairs? Were you ever unconscious? I don't know. You don't remember. Does aspirin do you any good? No. Doesn't do any good. Sam, that stuff never did me any good either when I had headaches. Sam, let me ask you this. There's some reason why you go to a particular doctor or a particular priest, and some reason why apparently you wanted to talk to me or Lee. Is it that you feel that we have compassion for people who get in trouble? Or is it you feel that we can do something for you? Or is it you feel that we have enough integrity that if we promise you something, that we're going to stick to it? Well, let's find out why he wanted to talk to. Why did you want to talk to Mr. Belli, Sam? I don't want to be hurt. If it all boils down to the question of you're giving yourself up, if you could be assured that you wouldn't get capital punishment for myself. I don't want to give myself up. I want to kill those kids. Polis telefon siqnalını izləyərək zəngin Napa dövlət xəstəxanasından gəldiyini və orada yatan bir ruhi xəstəyə aid olduğunu müəyyən etdi. Amma sual hələ də qalırdı. Doğrudanmı zəng edən Zodiac idi, yoxsa sadəcə diqqət çəkmək istəyən bir ruhi xəstə? Zodiac bir tərəfdən polisə məktub yazmağa davam edir, digər tərəfdən isə qorxunc bir plan qururdu. Məktəb avtobusunu partlatmaq. Bu, polis üçün ən böyük kabus idi. Əgər qatili vaxtında tuta bilməsəydilər, məktəb avtobusunu havaya uçura bilərdi. School children make fine targets. I think I shall wipe out a school bus some morning. Just shoot out the front tire and then pick off the kiddies as they come bouncing out. Now, what are you doing to protect the school buses, particularly in San Francisco, from that? In San Francisco, we have been, since the first day, since the reception of this note, and up to now and continuing, we have a number of plainclothes officers following buses in the morning and in the evening. I shall wipe out a school bus some morning, shoot out the tires, and then pick off the kiddies as they come bounding out. That was the threat of the Zodiac killer.
Now, every day, police cars follow the buses which would be likely targets. Officers armed with shotguns take the threat serious. 24 iyul 1970-ci ildə gələn növbəti məktubda qatil bir neçə ay əvvəl uşaqlı bir qadının avtomobilini yandırıb gəzintiyə çıxardığından bəhs edirdi. Bu qadın Vallejo'dan Kathleen Jones idi. 1970-ci il martın 22-si bazar günü axşam saatları idi. Kathleen Jones 10 aylıq qızı Jennifer ilə birlikdə yola çıxmışdı. Kathleen ikinci uşağına 7 aylıq hamilə idi. Qaranlıq və naməlum küçələrdə tək sürməyi sevməsə də Petalumada yaşayan xəstə anasına baş çəkməyə gedirdi. Buna görə də daha az istifadə olunan 132-ci şoseni seçmişdi. Gecə yarısına yaxın Kathleen başqa bir maşına yol vermək üçün sürəti azaltdı. Həmin sürücü onun düz arxasına yaxınlaşdı. İşıqlarını yandırıb söndürməyə və siqnal verməyə başladı. Kathleen buna fikir verməməyə çalışsa da artıq mümkünsüz idi. 1957-ci il model tünd qırmızılı və ağ rəngli Chevrolet furqonu onun yanına çatanda sürücü sərnişin pəncərəsindən qışqırdı. Arxa təkərinin yarğalandığını deyərək maşını kənara çəkməsini istədi. Kathleen dayanmaq istəməsə də 5-ci ştatlar arası magistralın yaxınlığındakı Mays yoluna çatanda məcbur qalıb dayandı. Digər maşın da onun arxasında durdu. Maşından təxminən 30 yaşlarında bir kişi düşdü. Səliqəli geyinmişdi. Əlində açar var idi. O sol təkəri bərkitməklə Kathleenə kömək etməyi təklif etdi. Kişi maşının arxasında gözdən itərkən Kathleen yatan qızının üstünə yorğan örtdü. Cəmi bir neçə dəqiqə keçmişdi ki, adam yenidən göründü. Təkərin artıq qaydasında olduğunu deyib öz maşınına qayıtdı. Kathleen də onun arxasınca magistrala çıxdı. Amma maşın cəmi bir neçə metr getmişdi ki, sol təkər tamamilə qopdu. Maşın qəfil dayandı. Kathleen mühərriki söndürdü. Açarları isə yerində qoydu. Nə baş verdiyini anlamaq üçün maşından düşüb arxaya keçdi. Ona kömək edən adam geri qayıtmışdı. Maşınını Kathleenin qarşısında saxladı. Üzrxahlıq edə-edə Kathleenin maşınının faralarının işığına tərəf gəldi. Bu Kathleenin həmin yad adamı ilk dəfə tam aydın gördüyü an idi. Adam onu yanacaq doldurma məntəqəsinə aparmağı təklif etdi. Məntəqənin neon işıqları dayandığı yerdən görünürdü. Kathleen maşınının sərnişin tərəfinə keçib yatan qızını götürdü. Birlikdə adamı maşınına mindilər. Amma qəribədir ki, onlar yanacaq doldurma məntəqəsinin yanından keçib getdilər. Sonra yoldakı digər çıxışları da ötdülər. Nəhayət maşın daşlı və kimsəsiz bir ferma yoluna döndü. Bütün yol boyu bir kəlmə belə danışmamışdılar. Sükutu ilk dəfə elə o an pozdular. Adam dedi: "Bilirsən ki, öləcəksən. Bilirsən ki, səni öldürəcəm." Birazdan o, uşağı maşından atmaqla hədələdi. Kathleen dəhşət içində olsa da, soyuqqanlılığını qoruyub bu vəziyyətdən çıxış yolu axtarırdı. 3 saatlıq yol boyu adam çox az danışdı. Sadəcə onu öldürəcəyini təkrarlayıb dururdu. Kathleen ətrafındakı hər şeyi detalı ilə yadda saxlamağa çalışırdı. Məsələn, adamın ayaqqabıları hərbi dəniz qüvvələrinin ayaqqabıları kimi parıldayırdı. Özü nə qədər səliqəli olsa da, maşının içi bərbad vəziyyətdə idi. Hər tərəfə qəzetlər və paltarlar səpələnmişdi. Bəzi paltarlar uşaq ölçüsünə görünürdü. Əynində göy və qara neylondan küləkcə var idi. Həmçinin qara yun, balağı enli şalvar geyinmişdi və gözündə elastik lentlə bərkidilmiş qalın, qara çərçivəli eynəyi var idi. Saçları qəhvəyi rəngdə idi, qısa kəsilmişdi. Burnunun quruluşu orta ölçülü, çənə xətləri isə sərt idi. Gözləri cansız görünürdü, sanki gəlincik gözləri idi. Orta bədən quruluşuna sahib idi. Təxminən 70-75 kiloqram olardı. Həmin gecə səmada bütöv ay var idi. Danışanda heç bir ləhcəsi hiss olunmurdu. Səsi monoton və duyğusuz idi. Qəfildən maşın dayandı. Adam rampadan kənara çıxmışdı. Bu Kathleen üçün bir fürsət idi. O, cəld Jenniferi qucağına alıb maşından atıldı. Uşağı bərk-bərk tutaraq yolu keçib qaçdı. Hündür otların gizlətdiyi bir xəndəyə tullandı. Bura bir üzüm bağı idi. Uşağı altında gizlədib bacardığı qədər yerə yapışdı ki, əgər qız oyanıb ağlasa, səsi eşidilməsin. Adam əlində fənərlə maşından düşdü. Qadınla uşağı tapmaq üçün işığı otların arasına salaraq Kathleen'i səslədi.
Çetlin ürəyinin və başının necə döyündüyünü hiss edirdi. Qorxudan nə tərpənə, nə də səs çıxara bilirdi. Bu vaxt magistral yolla bir yük maşını keçirdi. Sürücü saxlayıb maşından düşdü və tarlada dayanan adama qışqırdı. Adam dərhal maşınına minib yüksək sürətlə oradan uzaqlaşdı. Yük maşınının sürücüsü tarladan keçib Çetlinə tərəf gəldi. Çetlin təşviş içində sürücü ilə getməkdən imtina etdi. Onlar birlikdə başqa bir maşının gəlməsini gözlədilər. Sükanın arxasında qadın olan bir maşın gələndə Çetlin razılaşdı və onu kiçik bir qəsəbənin polis idarəsinə apardılar. Çetlin hadisəni bütün detalları ilə polisə danışdı. Polisin rəngi ağardı. Elə həmin an Çetlin divardakı Paul Stein'ı öldürməkdə şübhəli bilinən şəxsin fotorobotunu gördü. Qışqıraraq dedi: "Bu odur. Oradakı şəkil odur." Şəkildəki adamın adı artıq Zodiac idi. Polis Çetlinin maşınını qoyduğu yerə qayıdanda maşının içəridən tamamilə yanmış halda tapdı. Avtomobil yanğından sonra yararsız hala düşmüşdü. Detektiv Les Lanbland Andrew Walker adlı adamın Zodiac olduğuna əmin idi. Bu adam Darlene Ferrini tanıyırdı. Darlene'ın bacısı bu adamın əvvəllər onların evinin qarşısında maşınla gözlədiyini görmüşdü. Həmçinin o, Cecilia Shepard öldürülərkən Berissa gölü yaxınlığında görülən şəxsə çox bənzəyirdi. Üstəlik hərbi xidmətdə şifrələr üzrə mütəxəssis olmuşdu. İlkin yoxlamada onun barmaq izləri taksidəki izlərlə və əl yazısı ilə uyğun gəlmirdi. Lakin detektiv Andy onun hər iki əlindən istifadə edə bildiyini öyrənəndə şübhələr yenidən artdı. Andrew Walker baş ağrılarından əziyyət çəkən və işlədiyi yerdə qadınlara nifrət edən biri kimi tanınırdı. Polislər onun ovuz içi izlərini də almağa nail oldular. Lakin bu izlər də uyğun gəlməyincə hakim adamı rahat buraxmaları üçün əmr verdi. Zodiac qatilinin törətdiyi dəqiq bilinən cinayətlərdən başqa, bu ərəfədə baş verən bəzi cinayətlər də tam onun tərzinə uyğun gəlirdi. Qatil bu dəfə konkret etiraf etməsə də, son məktubunda 10 nəfəri öldürdüyünü iddia edirdi. Zodiac hələ də küçələrdə gəzir və təhlükəli günlər davam edirdi. Qatil polisi birdən-birə kütləvi ölümlərlə hədələməyə başladı. Polislər bombadan şübhələnməyə başladılar. Bu hadisələr yaşanarkən Kaliforniyanın Santa Rosa bölgəsindəki Kmart mağazasına özünü Zodiac kimi təqdim edən birindən bomba ihbarı gəldi. Mağaza təxliyə edilsə də sonda heç nə tapılmadı. 2 ay sonra gələn məktubda isə o artıq 12 nəfəri öldürdüyünü iddia edirdi. San Francisco Chronicle qəzetinə yazdığı növbəti məktubda tələb edirdi ki, bütün əhali onun yaratdığı simvolu yaxasına taxıb gəzsin. Əks təqdirdə qəzetin kriminal jurnalisti Paul Avery'ni öldürəcəyini söyləyirdi. Bu təhdiddən sonra jurnalistlər üzərində "Mən Paul Avery deyiləm" yazılan nişanlar taxıb gəzməyə başladılar. Adsız bir müxbir 1966-cı ildə törədilmiş 18 yaşlı Cherry Cho Bates cinayətini də Zodiac'ın işlədiyinə inandığını irəli sürdü. Cinayət araşdırılanda öldürmə tərzindəki oxşarlıqlar üzə çıxdı. Hətta o vaxtlar polisə məktub da gəlmişdi. Lakin həmin məktub Z hərfi ilə imzalanmışdı. Bəlkə də qatil o zaman hələ özünə Zodiac simvolunu seçməmişdi. 1971-ci ildə cinayətlər davam edirdi. Amma Zodiac'la əlaqəsini sübut etmək olmurdu. 1972-ci ildə Zodiac olduğu təxmin edilən daha bir hücum baş verdi. Xoşbəxtlikdən qurban xilas ola bildi. Onun polisə verdiyi ifadə tam olaraq Zodiac qatilinin təsvirinə uyğun gəlirdi. Hadisələr sanki bir anda dayandı. Nə məktub gəlirdi, nə də yeni bir cinayət xəbəri. Bu işlə məşğul olan xüsusi istintaq qrupu da dağıdılmışdı. İşin başında yalnız detektiv Dave Totti qalmışdı. Dave isə hələ də qatildən məktub gözləyirdi. Çünki o bilirdi ki, qatil bu şöhrətə alışmışdı və diqqət mərkəzində olmağı sevirdi. Növbəti məktub uzun illər sonra 1978-ci ildə San Francisco Chronicle-a gəldi. Məktubda qatil şəhərə geri döndüyünü, cinayətlərə davam edəcəyini və polislərə onu tutması üçün bir şans verəcəyini deyirdi. Lakin bu məktubdan sonra qatildən heç bir səs-soraq çıxmadı. Sanki bir anda yoxa çıxmışdı. Chronicle qəzetinin karikaturaçısı və yazıçısı Robert Graysmith cinayətlərlə bağlı çoxsaylı araşdırmalar aparmışdı. Hətta bu qatillə o qədər alüdə olmuşdu ki, bu vəziyyət onun şəxsi həyatına və ailəsinə belə təsir etmişdi.
O yazdığı kitabda qatilin kinoman olduğunu iddia edirdi. Polislər bu ehtimala əsaslanaraq düşünürdülər ki, qatil özü haqqında çəkilmiş filmi izləmək üçün kinoteatra gələ bilər. Kinoteatrın çıxışına nəhəng bir təklif qutusu qoyuldu. Plan belə idi. Qutunun içində gizlənmiş bir detektiv atılan kağızları dərhal yoxlayacaqdı. İnanırdılar ki, qatil öz filmi haqqında mütləq şərh yazacaq. Lakin qutunun içində Zodiak'ın əlyazısına bənzəyən tək bir kağız belə atılmadı. Polis artıq qatilin ölmüş ola biləcəyini düşünürdü. Lakin Robert Graysmith işin ucunu buraxmaq niyyətində deyildi. O polisin çox böyük bir səhv etdiyinə inanırdı. Çünki illər əvvəl ən vacib şübhəlilərdən biri olan Arthur Lee Allen'i əllərindən qaçırmışdılar. Əslində detektiv Dave Tochi də bilirdi ki, əlindəki ən güclü şübhəli Arthur'dur. Lakin əlyazısı uyğun gəlmədiyi üçün onu sərbəst buraxmaq məcburiyyətində qalmışdılar. Halbuki Arthur göl kənarındakı cinayət zamanı həmin bölgədə üstü qanlı və əlində bıçaqla görülmüşdü. Robert Graysmithə görə əl yazısının uyğun gəlməməsinin səbəbi qatilin bir ortağının olması və məktubları həmin ortağın yazması idi. 1991-ci ildə hücumdan sağ qurtulan Mike'a Arthur'un fotosu göstərildi və o qatil məhz bu adam olduğunu təsdiqlədi. Beləliklə Robert ən çox şübhələndiyi adamın qatil olduğunu özlüyündə sübut etmiş oldu. Polislər vaxtilə Mike'a heç bir foto göstərmədikləri üçün bu tanınma yalnız uzun illər sonra oldu. Lakin çox təəssüf ki, Arthur rəsmi olaraq dindirilməyə macal tapmadan həyatını itirdi. Onun həqiqətən Zodiac olub olmadığı heç vaxt tam dəqiqliklə bilinməyəcək. Digər bir mühüm şübhəli isə qatilin robot portretinə çox bənzəyən Errol Van Best idi. İllər sonra onun öz oğlu yazdığı kitabda atasının Zodiac olduğunu iddia etdi. Lakin təbii ki, bunların heç biri rəsmi olaraq sübuta yetirilmədi. Və beləliklə 10 illiklər keçməsinə baxmayaraq Zodiac qatilinin əsl kimliyi bu günə qədər öz sirrini qorumağa davam edir. İllər keçdi, texnologiya inkişaf etdi, yüzlərlə şübhəli sorğulandı. Amma Zodiac qatili bir ad və bir simvol olaraq qaldı. Bəlkə o həqiqətən Arthur Lee Allen idi və polis onu əlindən qaçırdı. Yoxsa bu günə qədər heç vaxt adı belə hallanmayan, yanlarından keçib gedən başqa bir insan. Bu sir hələ də açılmayıb. Bəs siz nə düşünürsünüz? Bütün dəlillərə baxdıqda əslində Zodiac kim idi? Öz nəzəriyyələrinizi şərhlərdə yazmağı unutmayın. Əgər videonu bəyəndinizsə, kanala abunə olmağı, videonu bəyənməyi və fikirlərinizi yorumlarda yazmağı unutmayın. Cinayət Arxivi kanalına baxdığınız üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənədək.